Salamlar, vaxtınız xeyir. Sportsmen verilişinin bu həftəyə olan növbəti buraxılışı efirdədir. Bu həftə Qəbələ Futbol Klubundan danışacaq. Daha dəqiq desək, bu klubun idman akademiyasından və burada görülən işlərdən. Əvvəlcə, idman akademiyasına təyin olunan yeni baş direktorun təqdimatından danışaq. Daha sonra studiyamızda qonağımızla birlikdə bu mövzunu müzakirə edəcəyik. ...2009-cu ildən yaradılan Qəbələ Futbol Akademiyasına bundan sonra Stanley Brard başçılıq edəcək. Hazırda Hollandiyanın Feyenoord klubunda baş direktor kimi çalışan Stanley Brard uğurlu mütəxəssis kimi tanınır. Qəbələ klubu onunla 3 illik müqavilə imzalayıb. Klubun vitse-prezidenti Fariz Nəcəfov Hollandiyalı mütəxəssisə üstünlük vermələrinə baxmayaraq, əsas məqsədlərinin oyun tərzlərini qoruyub saxlamaq olduğunu bildirdi. Çox akademiyalarda, qabaqlı akademiyalarda olduq, onların iş gedişatı ilə tanış olduq və Stanley Brardla təklif olundu bizə. Feyenoordda gördüyü iş haqqında yəqin ki, hamımızın xəbəriniz var. Orada kifayət qədər uğurlara imza atdı. Yenə də qeyd edirəm ki, orada hansısa komandalarından əldə etdiyi nəticələr yox. Feyenoordda Stanley'nin vaxtında Hollandiya millisi üçün, həmçinin Feyenoordun əsas heyəti üçün qazandığı futbolçularla onu qeyd etmək olar və biz inanırıq ki, Stanley eyni uğuru Qəbələdə də əldə edəcək, yəni bizi uğurlarla sevindirəcək. Stanley Brard isə bildirib ki, Feyenoord Akademiyasının direktoru vəzifəsində fəaliyyətini iyunun sonlarına dək davam etdirəcək. Bu barədə Qəbələ rəhbərliyi ilə qarşılıqlı razılıq əldə olunub. Qəbələni seçməyimin 3 əsas səbəbi var. İlk səbəb, klub rəsmilərinin Qəbələ haqda səbir və ümidlə danışmalarıdır. Xüsusən, gənc futbolçuların inkişafı ilə bağlı məsələ maraqıma səbəb olub. Klub rəhbərliyi mənə hər cür şəraiti yaradacağına söz verib. Bazadakı öt örtüyü indiyə deyək görünürlərim arasında ən yaxşılarındandır. Brard akademiyada çalışan yerli məşqçilərin klubdakı taliyyə ilə bağlı qərarı gələcəkdə qəbul edəcəyini də bildirib. Onun sözlərinə görə ilk növbədə həmin məşqçilərin işinin analizi aparılacaq və ona uyğun tədbir görüləcək. Məqsədimiz təkcə oyunçuları deyil, məşqçiləri, o cümlədən özümü inkişaf etdirməkdir. Əsas məqsədimiz birinci komandaya oyunçuları hazırlamaqdır. İkinci mərhələ daha yaxşı oyunçuları xarici klublara satmaqdır, statın sonu. Qeyd edək ki, Brard əvvəlcə Yaponiyanın Nagoya Grampus 8 futbol akademiyasının direktor vəzifəsində çalışıb. 2002-ci ildən bu postu tutan mütəxəssis 4 il müddətində bir sıra futbolçular yetişdirib. Brard Feyenoordun idman akademiyasına isə 2005-ci ildən rəhbərliyə etməyə başlayıb. Qeyd edək ki, Stanley Brardın rəhbərliyi dövründə Feyenoordun aşağı yaş qrupları üzrə komandaları bir çox titul və mükafatlara sahib çıxıblar. Klubun futbol akademiyası 2010-2012-ci illərdə Hollandiyanın ən yaxşı akademiyası seçilib. Mövzumuzu studiyamızın qonağı ilə birlikdə davam etdirəcəyik. Studiyamızın qonağı isə 2009-cu ildə yaradılmış Qəbələ Futbol Akademiyasının direktor müavini Nail Kərimovdur. Tamir Hanım, xoş gəlmişsiniz. Salam, xoş gördük. Əvvəlcə, bax, bu 2009-dan bu yana keçən vaxt ərzində qısaca akademiyanın fəaliyyətini və bu dövr ərzində üzə çıxan futbolçular barədə danışaq. Qeyd etdiyiniz kimi, 2009-cu ildə akademiyamız fəaliyyətə başlayıb və fəaliyyətə başlayana dərhal sonra Türkiyəli mütəxəssisləri buraya dəvət etmişik. Akademiyamızın ilk direktoru Əli Yavaş, bildiyiniz kimi, vaxtilə Qalatasarayda fəaliyyəti ilə Türkiyə və Azərbaycan futbol ictimaiyyətində yaxından tanışdı. Həmçinin Əli Yavaşla birlikdə daha 3 Türkiyəli mütəxəssis akademiyamızda 2009-cu ildən etibarən fəaliyyət göstərir. Bu müddət ərzində dediyiniz kimi bir neçə futbolçular artıq yavaş-yavaş üzə çıxmağa başlayıb və əsas komandamızda bugünə kimi akademiyanın 5 getirməsi artıq debüt edib və növbəti çempionatımızın növbəti hissələrində irəlidəki 6 oyunda daha bir neçə oyunçumuzun akademiyamızın getirməsinin əsas komandada debüt eləyəcəyinə inanırıq. Baş məşqçimiz Luis Aragon onlara şans verəcəyini gözləyirik. Bununla yanaşı artıq Azərbaycanın aşağı yaş qrupu üzrə milli komandalarında sayısız hesabsız futbolçularımız oynamaqda davam edirlər. U19-dan U15-ə qədər olan yaş qruplarında akademiyamızın 20 futbolçusu son təlim məşq toplanışlarına dəvət olunublar.
Bax, ümumiyyətlə, bu seçimdə, yəni uşaqların seçimində, əsasən neçə yaşdan başlayırsınız, neçə yaşa kimi və sizin üçün bölgə əhəmiyyətlidir ki, yəni Qəbələ, Qax, Oğuz, Şəki, Zaqatala, yoxsa bütün Azərbaycandan seçimlər edilir? Ümumiyyətlə, Avropa ölkələrində gördüyümüz təcrübədən yararlanmağa çalışırıq. Avropa ölkələrində seleksiyaya çox böyük diqqət və önəm yetirilir və biz də bu yöndə fəaliyyətlərimizi günü-gündən peşəkarlaşdırmağa çalışırıq. Belə ki, artıq akademiyamızda böyük bir seleksiya qrupu fəaliyyətə başlayıb. Tanınmış mütəxəssis Böyəğə Ağayevin rəhbərliyi altında 6 seleksiyonerimiz müxtəlif bölgələrdə futbolçu seçimi ilə məşğuldurlar. Həmçinin akademiyamızda açıq seleksiya günləri var ki, həmin günlərdə istənilən futbolçu müraciət edərək akademiyamızın məşqçiləri tərəfindən seçimlərdə iştirak edə bilərlər. Bu seçimlər il ərzində 2 dəfə qış və yay fəsillərində, daha dəqiq desə yanvar və iyun aylarında keçirilir və içərisindən seçilən ən yaxşı futbolçular, daha ağıllı futbol oynamağı bacaran texnikalı futbolçular akademiyamıza cəlb olunurlar və həmin müddətdən etibarən orada təhsillərini davam etdirirlər. Bu seleksiyada keçmiş futbolçulardan da yəqin ki, yararlanırsınız. Yəni, seleksiyaçı məşqçilərinizdən. Bəli, seleksiyaçı məşqçilərimizin hər biri keçmiş futbolçularımızdır. Gəncə, Lənkəran, İmişli, Ağsu, Sumqayıt və Bakı zonalarında sabiq futbolçulardan bir neçəsi akademiyanın seleksiyonerləri olaraq fəaliyyətini davam etdirirlər. Dediyiniz kimi, seleksiya prosesində bütün Azərbaycanı əhatə etməyə çalışırıq. Bugünkü gün istər Naxçıvandan olsun, istər Astaradan, istər Akstafadan, istər Xaçmazdan qeyd etdiyim zonalar ölkəmizin, belə desək, dörd bir tərəfini əhatə edən zonalardır. Hər birindən akademiyamızda futbolçular təhsil görürlər. Bax, belə deyək, Azərbaycanda futbol, xüsusi futbol məkanları var ki, həmişə ən yaxşı futbolçular, ən çox futbolçu bu zonadan çıxıb. Qərb zonası, Tovuz, Gəncə, Sumqayıt məktəbi, yəni bu Lənkəran məktəbi, yəni bu cənub zonasından çıxan futbolçular, təkcə Lənkəran yox. Yəni, bax, Qəbələ elə bir region olub ki, yəni, orada futbol olmayıb demək olar ki. Həmişə klub olaraq Zaqatala Balakənin klubu olub və oradan futbolçular yetişib. Bax, ilk bu akademiya yarandığı dövrdən neçə yerli futbolçu, yəni yerli uşaq cəlb edə bilmişsiniz? Qeyd etdiyiniz kimi, Qəbələdə bu vaxta qədər 2005-ci ildə klub yaranana qədər heç bir peşəkar futbol fəaliyyəti olmayıb və buna görə də Qəbələdə əhalinin futbola marağı çox aşağı səviyyədə olub. Biz akademiyanı qurduğumuz ilk illərdə valideynləri uşaqlarını futbol təliminə gətirməyə razı sala bilmirdik. Amma müəyyən müddət keçdikdən sonra, onlar futbolla daha yaxından tanış olmağa başladıqdan sonra uşaqlarını futbola gətirməyə başladılar və artıq bunun ilk nəticələrini görməyə başlayırıq. Belə ki, bu yaxınlarda U15 milli komandamıza Qəbələ klubundan 4 futbolçu dəvət alıb ki, onların ikisi sıfırdan futbola Qəbələdə başlayan uşaqlardır və artıq belə deyək, yüksək səviyyədə yetişmiş uşaqlar hesab olunurlar. Öz yaş, təbii ki, öz yaş qruplarında. Həmçinin bizim aşağı yaş qruplarında 8, 9, 10, 11, 12 və 13 yaş qrupunda xeyli Qəbələli futbolçular artıq oynamağa başlayıblar ki, bu futbolçuların hər birinin də gələcəkdə böyük potensialı olacağına ümid edirik. Siz də ümumiyyətlə akademiyada tədris prosesini edir. Yəni, təkcə futbolla məşğul olurlar, yəni futbol nəzəriyyəsini və təcrübəsi praktikasını qazanırlar, yoxsa eyni zamanda məktəb tiplidini? Akademiya qurularkən belə qərara aldıq ki, sadəcə futbol təhsili verək. Çünki Avropa ölkələrinin bir neçəsində futbol və orta təhsili birləşdirməyə çalışan akademiyalar bir müddət sonra uğursuzluğa düşər olmuşdurlar. Bunun səbəbi kimi isə uşaqların sosial həyatının nisbətən zəifləməsi göstərilirdi. Yəni, bir futbolçu daim eyni mühitdə, futbolçu yoldaşları ilə uzun müddət olduğu zaman istər-istəməz onda artıq darıxma hissləri baş qaldırırdı. Buna görə də artıq Avropa ölkələri
futbol və orta təhsili bir-birindən tamamən ayırmağa başlamışdılar. Biz də Avropa ölkələrinin praktikasından istifadə etdik və belə qərarı aldıq ki, biz sadəcə futbol təhsili verək, orta təhsillərsə Qəbələdə yerləşən orta məktəblərdə davam etdirəcək. Yəni, rayonlar, regionlardan gələn uşaqlar Qəbələdəki orta məktəblərdə? Bəli, bəli, orta məktəblərdə davam etdirirlər. Amma biz bununla yanaşı müəyyən təhsillə əlaqədar proqramları həyata keçiririk. Məsələn, bizdə daimi ingilis dili kursları var ki, bütün futbolçularımız həmin kurslarda iştirak eləmək məcburiyyətindədirlər. Bu xüsusilə lazımdır, çünki indiki bizim futbolçuların çoxusu bilmir. Bəli, yəni biz futbolçularımızı gələcəkdə Avropada oynayacaq səviyyədə yetişdirməyi fikirləşirik və buna görə də Avropada oynamaq üçün bilirsiniz ki, ingiliscə danışmaq çox vacibdir. Bax, yerli infrastrukturla biz şəxsən getdik, gördük, özün şahid oldum. Kifayət qədər təbii örtüklü, yəni yüksək səviyyədə stadionlarınız var və yeni stadionların tikintisində şahid olduq. Yəni, artırma fikrini var, akademiyanı böyütmək məqsədi ilə bu edilir, yoxsa kifayət etmir məşq? Hal-hazırda olan meydançalarımız təbii ki, indiki vəziyyətdə bizim üçün kifayətdir. Həm akademiya komandaları, həm əvəzedici, həm əsas komandamız bu meydançalardan istifadə edirlər. Lakin bilirik ki, gələcəkdə işlər daha da peşəkarlaşdıqca başqa meydançaların da tikilməsinə ehtiyac olacaq və bunu nəzərə alaraq məşq meydançalarının da sayını artırmağı planlaşdırırıq. Üstəlik, hal-hazırda akademiya və əsas komandanın oyunlarını keçirəcəyi stadionların inşası artıq başlanılıb. Akademiya stadionunun ot örtüyü və tribunası demək olar ki, yekunlaşmaq üzrədir və həmçinin artıq əsas stadionumuzun inşası çox yaxın müddətdə start götürəcək. Qəbələ Akademiyası yaradılarkən Əli Yavaş gəldi. Türkiyədə tanınmış mütəxəssis, Darda Turan kimi futbolçuların yəni, yetişməsində rolu olub. Və daha sonra İspan mütəxəssislər və indi də Stanley Brard Hollandiya məktəbi. Yəni, siz seçim edirsiniz, hansı üslub daha yaxındır, yoxsa? Bayaq qeyd etdiyiniz kimi, Qəbələ Futbol Akademiyası Azərbaycanda ilk futbol akademiyasıdır. Yəni, biz yarandığımız gündən bu yana ölkəmizdə heç bir nümunə olmayıb ki, biz hansısa bir nümunədən istifadə eləyək və o yolu götürək özümüz üçün. Amma vaxt keçdikcə biz yavaş-yavaş Avropa ölkələrinin akademiyalarla tanış olduqca onların praktikalarından yararlanmağa başlamışıq. İlk öncə təbii ki, Türkiyəli mütəxəssislər bura gəlməli idilər. 2009-cu ildə akademiya qurularkən bizim nə meydançamız, nə futbolçumuz, nə məşqçimiz, nə də inventarımız var idi. Bu vəziyyətdə hər hansı bir Avropalıdan nəticə gözləmək, uğur gözləmək biraz düz çıxmazdı, mümkünsüz görünür. Və buna görə də bizə daha yaxın olan, dili və dini, həmçinin mentaliteti daha yaxın olan Türkiyəli mütəxəssisləri dəvət etdik. Onlar sıfırdan bünövrəni qoydular və bizi, belə deyək, artıq Azərbaycanın ən yaxşı akademiyası səviyyəsinə gətirib çatdırdılar. Amma bununla belə biz daha da inkişaf etmək üçün həmin müddət ərzində həm İspaniya, həm Hollandiya, bizim İngiltərəyə səfərlərimiz oldu. Tony Adamsın dönəmində ingilis praktikasından da çox yararlandıq və qabaqcıl ölkələrin hər birindən müsbət cəhətləri götürməyə çalışdıq. Bugünkü gün, belə deyək, Hollandiyalı mütəxəssisin Qəbələyə gəlməsi o demək deyil ki, Qəbələ Holland modelindən istifadə edəcək. Artıq vaxtla, bir müddət sonra hər kəs Qəbələnin özünə məxsus oyun modelini, məşq modelini görəcək. Təbii ki, biz hansısa praktikalardan istifadə edəcəyik. Amma gələcəkdə planlaşdırdığımız və nəzərdə tutduğumuz model məhz Qəbələ modeli olacaq. Yəni, belə deyək, biraz İspan futbolu, biraz Holland futbolu, biraz İngiliz və beləcə Azərbaycanın bəlkə üslubuna çevirəcək. Gördüyümüz ən yaxşıları bir yerə toplamağa çalışırıq. Həmçinin bizim ölkəmizin müəyyən şərtləri var ki, biz o şərtləri də nəzərə almalıyıq. Yəni, bizim yaşam şərtlərimiz, bizim orta təhsilimiz və valideynlərin futbola münasibəti bura bir neçə başqa amil də əlavə etmək olar, Avropa ölkələrindən ciddi fərqlənir. Ona görə biz hər hansı eyni bir modeli burada tamamilə kopyalayıb tətbiq eləməyə çalışsaq, təbii ki, uğursuzluq olar. Xarici əlaqələrə toxundun, İngiltərəyə səfərləriniz olub, Hollandiya, Feyenoord. Bax, futbolçu mübadiləsində necə? Hansısa klubla işləyirsiniz? Azərbaycanda klublar var ki, məsələn, hansısa Avropa klubları əlaqə var, hər il uşaq göndərir ora.
və ya mübadilə? Yəni sizdə də belə bir proqramlar var mı? Biraz əslində realist olaraq yanaşsaq və real danışsaq, bu gün Azərbaycanda o dərəcədə yüksək səviyyəli futbolçular hələ ki yoxdur ki. Təhsil məqsədi ilə. Təhsil məqsədi ilə nəzərdə tutmuruq. Çünki həmin təhsili verəcək ən yaxşı mütəxəssislərdən biri artıq Qəbələdədir və hesab edirik ki, onun burada verəcəyi təhsil o həmin futbolçuların Avropada alacağı təhsildən heç də geri qalmayacaq. Bax, Stanley Brad yəni seçimi necə oldu? Yəni, üzrə, kifayət qədər tanınmış mütəxəssisdir, Feyenoord kimi akademiya və belə də, dünyada sayılıb seçilən Ajax akademiyasını qabaqlayaraq ilin Hollandiyada ən yaxşı akademiyası seçilən və bu direktor kimi xüsusi bunun rolu var yazdığı proqramlar əsasında Hollandiyanın ən yaxşı futbol akademiyasının mütəxəssisini gətirmişsiniz, rəhbərini gətirmişsiniz. Başqa hansı variantlar var idi? Bir neçə ölkədən variantlar var idi, amma daha çox Hollandiya və İspaniyadan nəzərdə tutulmuşdu. Bunun səbəbi isə hər iki ölkənin Azərbaycan futboluna daha yaxın olan texniki futbol, texnikal futbol oynamasından irəli gəlirdi. İspaniyadan da ola bilərdi, Hollandiyadan da ola bilərdi. Bir neçə namizəd arasında müqayisələr apardıq və nəticədə belə bir qərara gəldik ki, bizim üçün Stanley Brad daha faydalı ola bilər. Bunun bir neçə səbəbini qeyd edə bilərəm. Stanley Brad Feyenoordla yanaşı həmçinin bir müddət başqa ölkələrdə də çalışmışdı və artıq xarici ölkədə çalışmaq təcrübəsinə malik idi. Həmçinin, dediyim kimi, Holland futbolunun bizim futbola daha uyğun gəlməsi Stanley Brad'in seçilməsində rol oynadı. Ən vacib səbəblərdən biri kimi isə Stanley Brad'in təcrübəsini qeyd eləmək istəyərdim. Mütəxəssisin 54 yaşı var və artıq 20 ilə yaxındır ki, məhz uşaq futbol sahəsində fəaliyyət göstərir. Johan Cruyff kimi bir məşhur məşqçi ilə də işləyib bir yerdə. Yəni, onun təcrübəsi də var onda. Bəli, Hollandiyada məşhur olan bütün məşqçilərlə birlikdə həm iş təcrübəsi var, həm də onların verdiyi kurslarda, seminarlarda uzun müddətlər iştirak edib. Bax, bizdə futbolçuları, uşaqları futbola cəlb eləmək və valideynləri razı salmağın, mən deyərdim ki, bir yolu var. Maddi baxımdan təminat. Sizdə necə? Yəni, futbolçuların hansı bir maddi təminatı var mı? Yəni, geyim, onların qalmaq, bütün bu ödənir tələbləri. Yəni, maaş sistemi necə? Akademiyada var mı? Biz belə hesab edirik ki, uşaq futbolçular daha çox futbola yönəlməlidirlər və onlar pul haqqında sadəcə peşəkar müqavilə bağladıqdan sonra düşünməlidirlər. Təbii ki, Qəbələdə yaşayan və digər rayonlardan gəlmiş futbolçuların gündəlik təminatlarını təmin eləmək üçün xırda xərclər, yəni buna maaş demək olmaz, cib xərcliyi demək olar, klub tərəfindən ayrılır. Amma onlar daha çox əvəzedici və əsas komandaya getdikdən sonra normal müqavilələr bağlayıb və normal qazanc əldə etməyə başlayırlar. Bizim futbolçularımız çox yaxşı dərk edir ki, bugün onların pul qazanan vaxtı deyil, bugün onların öyrənən vaxtıdır. Qəbələ kubok haqqında danışaq çox az bir müddət qalıb və hansı klubların artıq gələcəyi dəqiqləşir? Bilirsiniz, bu il artıq ikinci beynəlxalq turniri keçirdəcəyik. Təxminən 2 ay əvvəldən bütün iştirakçı klubların adları bəlli idi. Ölkəmizdən keçən il Qarabağ klubunu dəvət etmişdik. Bu il Bakı klubuna dəvət göndərdik. Bilirsiniz, Bakı klubu da uşaq futbolunun inkişafı yönündə çox ciddi addımlar atır. Biraz öncə qeyd etdiyiniz kimi, Bakı klubunun Atletico, Lans klubları ilə müqavilələri var ki, bu müqavilələrin də çox ciddi olduğunu hesab edirik. Xüsusilə hər kəsi Atletico cəlb edir. Mənim üçün daha maraqlı olan Lansla olan əməkdaşlıqdır. Lans akademiyasının fəaliyyəti ilə müəyyən tanışdığım var və onlar hər kəsdən fərqlənən çox qəribə bir yol seçiblər özlərinə. Ümid edirəm ki, Bakı klubu üçün bu praktikalar faydalı olacaq gələcəkdə. Bakı ilə yanaşı, hal-hazırda uşaq futbolunda dünya lideri olan Barcelonanı gətirməyə nail olmuşuq. Bəlkə də çoxlar üçün çox gözlənilməz oldu Barcelona və Qəbələ. Bir balaca gözlənilməz hesab olunsa da, onlar bizim gördüyümüz işlərlə tanış olduqdan sonra Qəbələyə gəlməyi
qəbul etdilər. Yəni bundan əvvəl də sizin münasibətlər var idi. Barcelona'dan mütəxəssislər gəlib məşqçilərə kurs keçmişdi. Bəli, Barcelona'dan mütəxəssislər gəlmişdi, bizim məşqçilərə kurs keçmişdi. Həmçinin biz ötən ilin fevral ayında bir həftəlik təcrübədə olmuşduq Barcelona şəhərində. Amma klub təklifi qəbul edərkən bir daha qeyd etdi ki, onların bura gəlməsi hər hansı bir şəxsi tanışlıq səbəbindən deyil, məhz bizim təklif etdiyimiz şərtlər və peşəkarlıq cəhətdən qəbul olunub. Barcelona yanaşı Porto klubu, Beşiktaş klubu, Zenit, Şaxtyor bizim təklifimizi qəbul ediblər. İkinci Qəbələ Kubokunda çıxış edəcəklər. Bir məsələyə xüsusi toxunmaq istəyirəm. Bu, məncə, tək Qəbələnin yox, istənilən Azərbaycan klubunun problemidir. Uşaq futboluna bu dəqiqə kifayət qədər sərmayə qoyulur. Qəbələ yanaşı Bakının akademiyası var. Məsəl üçün, digər klublarda müxtəlif alt yaş qruplarında uşaqlarla məşğul olurlar. Amma bu uşaqlar 17-18 yaşına qədər məşhurdurlar. Hətta sizin Antalya'da olarkən yanvar ayında yəni, elə oyuncularınız var idi ki, yəni xüsusilə indidən məsələn biz həvəskar baxımından onun nəzərində onun professional futbola qədəm qoyduğunu düşünmək olardı ki, əsas heyətdə də oynaya bilər. Səfər nömrəsində 7 nömrə idi 18 yaşlarda. 17 yaşlarda. 17 yaşlarda. Nömrə, Antalya Sporla oyunda görmüşdüm. Amma bu futbolçular 18-19 yaşa çatandan sonra əsas heyətdə gəlib düşmə mərhələsində itirlər. Bu nə ilə bağlıdır? Bəli, hər halda müəyyən səbəblər var. Onlar arasında birincini qeyd eləmək istəyərdim. Əslində, bizim ölkəmizdə 17 yaş tamam olduqdan sonra akademiya mərhələsi artıq başa çatmış hesab olunurdu. Ancaq bu ildən etibarən U19 liqası qurulub və futbolçular daha 2 il akademiyada təhsil almaq imkanı əldə edirlər. Biz 17 yaşlı futbolçuna əvəz edici komandaya göndəririk və 2 il sonra 19 yaşları tamam olanda biz onların əsas komandada çıxıb oynamasını artıq tələb edirik onlardan. Amma əslində qalsa onların Avropalı həmyaşıtları 19 yaşında hələ akademiyada oynayırlar. Qeyd eləmək istəyirəm ki, meyrələrdə özürsəm, artıq milli komandalarını. Bəli, onlar artıq fitri istedadlardır. Yəni, həmin belə deyək, futbolçuları bizim çempionatımızda da görə bilərsiniz. Məsələn, Qəbələ klubunu misal çəkməyəcəm, Inter klubunda Fuad Bayramovu qeyd eləmək olar. 18 yaşında artıq əsas komandada oynamağa başlamışdı. Digər klublarımızda da var. Məsələn, Turan klubunda 16 yaşında futbolçu bu mövsüm əsas komandada bir neçə oyun keçirtdi. Bunlar hamısı müsbət tərəflərdir məsələn. Amma qeyd elədiyiniz kimi, həmin keçid dövründə ortaya çıxan problemlər var ki, onlar arasında da biraz öncə bəhs etdiyim biraz tələskənlik məsələsi var. Üstəlik, komandaların, bizim əsas komandalarımızın baş məşqçilərinin o uşaqlara şans vermək məsələsi var. Yəni, güvənmirlər, yəni, daha çox legioner və təcrübəli futbolçu. Bəli, yəni akademiya hər nə qədər yaxşı futbolçu yetişdirirsə yetişdirsin, o futbolçunun üzə çıxmağında əsas səbəbkar, əsas komandanın baş məşqçisidir. Artıq klublarımız yavaş-yavaş bu yöndə çox ciddi işlər görməyə başlayıblar və hər bir klub baş məşqçinin qarşısına belə bir öhdəlik qoyur ki, bir neçə aşağı yaş qrupundan futbolçunu əsas komandaya götürməlisən, onlar əsas komanda ilə birlikdə məşq etməlidirlər və zaman-zaman oynamalıdırlar. Hesab edirəm ki, əgər bu yol davam etdirilsə, 3-5 il sonra artıq biz indiki Azərbaycan futbolçusundan daha səviyyəli futbolçular görə biləcəyik. Bax, belə deyək, bu gənc futbolçuların daha çox maddiyyata doğru can atması və sərfəli, belə deyək, daha çox pul dalınca getməsi də buna bir səbəbdir. Yəni, milli mentalitetdə bizdə futbolçular biraz çox maaş alan kimi maşın və ondan sonra futboldan çox adları daha çox şov biznesdə və ya kriminalda çəkilir. Mən belə hesab eləməzdim. Bu hadisələr təkcə Azərbaycanda deyil, bir çox ölkələrdə baş verir. Amma bunu aradan qaldırmağın təbii ki, yolu var. Və bu yolda klubun iştirakı 20% vacibdirsə, yerdə qalan 80% orta məktəb və ailədən asılıdır. Ümumiyyətlə, belə deyək, uşaq futbolçusunun yetişməsində və peşəkar futbolçuya çevrilməsində 3 amil rol oynayır. Onlardan biri klub, digəri ailə, digəri orta məktəbdir. Və bu 3 amildən ən aşağı faiz kluba aid olunur.
əsas yük ailənin və orta məktəbin üzərinə düşür ki, onlar futbolçunu yaxşı, yüksək səviyyəli, kamil insan kimi yetişdirməlidirlər. Və dediyiniz məsələlər onun futbolçu xarakterinə yox, insan kimi xarakterinə aid olan məsələlərdir. Əgər ailələr uşaqların üzərində daha çox əziyyət çəksələr, onların təhsilinin daha yaxşı olmasına nail olsalar, inanıram ki, bu problemlər də Azərbaycan futbolunda aradan qalxmış olacaq. Çox sağ olun, təşəkkür edirik studiyamıza gəldiniz və bir çox məsələlərə birlikdə aydınlıq gətirdik. İnşallah yaxın gələcəkdə də Qəbələ Futbol Akademiyasının futbolçularını nəinki Qəbələnin əsas heyətində, eləcə də Avropa klublarının heyətində görə bilərik. Mən də çox təşəkkür edirəm. Ən əsas ona görə ki, ANS televiziyasının efirində uşaq futbolunun təbliğinə vaxt ayırırsınız. Ümid edirəm ki, media bu məsələyə nə qədər daha çox vaxt ayırsa, yer ayırsa, uşaq futbolunun inkişafı bir o qədər də sürətlənir. Çox sağ olun. Və beləliklə, biz verilişimizi yekunlaşdırırıq. Gələn həftə görüşmək ümidi ilə sağ olun, salamat qalın.